Ermenistan prezidenti Armen Sarkisyan istifa verip bu barədə prezidentin rəsmi saytında məlumat dərc olunub. İstifasının səbəbini açıqlayan Armen Sarkisyan qeyd edib ki, mən çox düşündüm, 4 il fəal işlədikdən sonra Respublika prezidenti vəzifəsindən getmək qərarına gəldim. Sarkisyanın sözlərinə görə bu qərar onun ölkənin daxili və xarici siyasətinə təsir etmək üçün lazımı rıçaqlara malik olmaması ilə bağlıdır. Ermənistan konstitusiyasına görə prezident vakansiyasının yaranmasından ən azı 25 gün sonra 35 gündən gec olmayaraq prezident seçkisi keçirilməlidir. Yeni prezident seçilənə qədər onun vəzifələrini parlament spikeri yerinə getirir. Hazırda Ermənistan parlament spikeri Alen Simonyandır. Ermənistanda baş verən bu hadisəyə Rusiyadan maraqlı şərh verilir. Rusiya Dumasının MDB və Avrasiya ölkələri İnteqrasiya Komissiyasının sədri mavini Viktor Vadalaşki bildirib ki, bu istefanın Rusiya ilə Ermənistan arasında olan münasibətlərə heç bir təsiri olmayacaq. Çox güman ki, prezident ölkənin daxilində baş verən və ya baş verməsi nəzərdə tutulan proseslərlə razı olmadığı üçün bu addım atıb. Rusiyadan verilən bu şərhdə maraqlı məqam var. Ermənistanda nələrin baş verdiyi hamıya məlumdur. Belə olan təqdirdə sual olunur. Bəs baş verməyənlər deyəndə Rusiyalı parlamentari nəyi nəzərdə tutur? Politoloq Qorxmaz İbrahimli Bakı Xəbərə açıqlamasında bildirib ki, bu yaxınlarda Qazaxıstanda baş verənlər hamımıza ibrət olur. Gözlənilən hadisə gözləmədiyimiz yerdən alovlandı. Rusiya Cənubi Qafqazda özünün yeni siyasətinə başlayıb. Bunun da əsas tərkib hissəsi Ermənistanda möhkəmlənmək niyyəti ilə bağlıdır. Sonra da həmin plan başqa yerlərə ixrac ediləcək. Məsələnin köşündə duran amil budur. Ermənistan prezidenti təbiət etibarilə qərbə yaxın sayılır. Bu səbəbdən də Rusiyanın avanturasındakı məsuliyyəti bölüşmək istəmədi. Prezidentin istifasını sərhədlərin dəqiqləşməsi prosesi ilə əlaqələndirənlər də az deyil. Mən düşünmürəm ki, bu amilin rolu böyükdür. Düzdür, Ermənistanın siyasi elitasının bu mövzuda fikirləri tam üst-üstə düşmür. Ancaq böyük əksəriyyət anlayır ki, bu məsələnin həll edilməsi onların özü üçün də çox vacibdir. Xüsusilə də xaricdəki erməni diasporda yavaş-yavaş buzların əriməsinin tərəfdarıdır. Sərhədlə bağlı prosesin uzanmasında Rusiyanın özünün də rolu var. Sarkisyanın istifası birbaşa Rusiyanın təzyiqlərinə etiraz mahiyyəti daşıyır.